Hansı cümlədə əvvəlkidən sonra vergülün qoyulmasında səhvə yol verilib? Deyilənə görə bu 1000 ildən bir baş verən hadisədir. Burada bu nə sualına cavab verir? Özündən sonra say gəldiyi üçün vergül doğrudur. O soydaşlarımıza qarşı diqqətli idi. Kim? O. Əslində bunu iki cür düşünmək olar. Həm təyin kimi düşünmək olar, hansı sualını vermək olar, həm də kim sualını vermək olar. Deməli, vergülün qoyulmasında problem yoxdur. Özündən sonra da isim gəlib. Şübhəsiz modal sözdür. Modal söz olduqca vergül qoyulur. Bu çoxdan axtarılan məhsul idi. Burada zərflə işlənib, vergül qoyulub, doğrudur. Lakin sonuncu variantımızda odan sonra biz əvəzliyi gəldiyi üçün burada vergül olmamalı idi. Çünki o budan sonra əvəzlik gəldikdə vergüldən istifadə olunmur.